Salam əziz və hörmətli izləyicilər. Buyurun baxın dəyərli izləyicilər. Gördüyünüz bu qara mal satılır. Üçüncü qarına təzə doğub bir aydır. Altındakı bala dişidir. Gün ərzində təmiz 8 litr süd verir. Yaxşı baxırsa südün çox verəcək. Qiyməti 2000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşmaq olar. Buyurun baxın dəyərli izləyicilər. Cavan maldır. Maşallah iri maldır. Kim istəsə əlaqə saxlaya bilər. Təzə doğub bir aydır, altındakı bala dişidir, gün ərzində 8 litr süd verir. Hər kəsə öncədən təşəkkürlər.